Bu nə mənədir? Bu bir dənə məhsuldur. Nə mənə məhsuldur? Bu mən təbliğ eləyəcəyəm. İnsan gələ hər zadın zahirinə baxmaya gör nə danışıram bax. İnsan gələ batinən bir şeyə baxa. Əflatun, Əflatun İndi elmi bəhs edir. Bəli, İnsan gələ elmi bəhs eləyər. bəli, bəli. Mən bunun elmi bəhsini sənə deyəcəyəm ki, bu nə mənədir? Bəli, nə mənədir? Bu zahirdə bir dənə çöpdür, ağacdır, şaxədir. Əflatun, Amma batində nə mənədir? Əflatun cazibə zəminə. Cazibə zəmin nə rəbti var? Nə başla cümləni. Mən cazibənin harasına soxum bunu? Bunu mən nə edirəm? Mən bunu nə edeyim bunu? Bəli, Əflatun, buyurudunuz bəli. ərz edeyim xidmətçi, cazibəyə zəmin. Cazibəyə rəbti yoxdur üstədir. Bu Bəli. zahirdə bir dənə şaxədir. Bəli. Amma batində bu nə dərdlərə dəyər. Nə dərdə dəyər? Çox dərdlərə dəyər. Məsələn? Məsələn, sən əgər ustad danışqah olsan, bununla eləyə biləsən şagirdləri və dərs verəsən. Sən zero. Xeyr, çobansan, bununla oyun atara bilərsən. Xeyr, sənin bədxahın var, bunu boğa biləsən bununla. Belə sal hulqumuna boğ. Xoş. Xeyr. Bax, indi ustad danışqahsan. Bəli, bəli. Ya müdir amilsən, Bəli, bəli. ya müdirsən. Bəli, bəli. Bir dənə müdir əlin heç vaxt burnuna atanmaz. Qətmən o cür Qətlən. Hər kim də desə mən burnumu, əlimi burnuma atmıram, yalan deyir. Heç olmasa daldada bir burnuna əlini atar. Bəli, bəli. İndi sən məsələn bir dənə müdirsən, mən bunu kəşf eləmişəm ha. Aha. Elmi cazibəyə də rəbti var. Bəli, xoş. Sən bir dənə müdirsən, cələsədə hamı əyləşib, oturmusan, burnun gördün birdən lazımdır ki, əl getsin burnuna, eləyəmirsən orada. Bu tərrah olub cüt burnuna elə gedir, ta məğzəcan çəkir cazibə zəmin kimin gətirir. Da cazibə. Xeyr, sənin bədxahın var, eləyəməsən bunu bu tərəfi gətirib soxasan bədxahın Gözünə. Gözünə, bəli. Əlbəttə insanlar azaddırlar, hərə eləyə bilər, cahay müxtəlif var da. Biri məsələn qulağına, Mütəvəccüh olun. biri burnuna. Azad, mütəvəccüh olun. Azad insanlar eləyə bilərlər azadə. Bəli, mütəvəccüh. Modeldə əməl eləsin. Qutuldu bunun xalası. Dəşgüz tutulub bunun bu tərəfi ilə eləyə bilərsən, onu açarsan. Cazibə Cazibənin həqiqətən xahiş edən nə söhbətdir pərdəx verdin o cazibəyə. Hələ danışma da sıxıl elə. Və gəlin elmi danış da. Elmiydi da. Sən cazibəni yadıma saldın. Dedim cazibə. Hələ cazibə öz özünə gələr. Bəli.